Salam, hər vaxtınız xeyir olsun, əziz şagirdlər və valideynlər. Bugün sizlərə 7-ci sinif Azərbaycan dili dərsindən olan tapşırıqların izahını verəcəyəm. İzaha keçməzdən əvvəl kanala abunə olmağı və bəyənməyi unutmayın. Bugün neft daşları mövzusunu keçəcəyik və onun haqqında olan tapşırıqların izahına baxacağıq. Mövzunun oxunusuna başlayaq. Neft daşları. Xəzərin dibində neftin olması qədim vaxtlardan məlum idi. Bir çox tarixçilərin, səyyahların əsərlərində dəniz səthi üzərində mazutlu daşların görünməsi, suda qaz qabarcıqlarının çıxması təsvir edilmişdir. Dənizin həmin hissəsinin qara daşlar adlandırılması da məhz bununla əlaqədar idi. Yerli sakinlər su üzərinə yayılmış nefti vedrələrlə yığıb istifadə edirlərmiş. Sakit, küləksiz günlərdə dənizə yanan bir çağız düşəndə həmin yer bir an içində alova bürünərmiş. Gecələr bu mənzərə daha cazibədar olurmuş. Bayram günlərində və ya hörmətli qonaqlar gələndə bu möcüzəli atəşfəşanlıq məxsusi nümayiş etdirilər, hamını heyrətləndirərdi. Bizə burada sual verib ona baxaq. Sizcə nə üçün bu hadisə yalnız küləksiz günlərdə mümkün olurdu? Çünki bilirik ki, dənizdə dalğa olur. Əgər külək varsa, şiddətli küləyin əsməsi dənizdə də dalğa yaradır və əgər dalğalı bir dənizin üstünə kağız atsan da, yəni o orada qalmayacaq, uçub gedəcək, həm də külək onu aparacaq da. Yəni həm dalğa, həm də küləyin olması onu dənizin başqa istiqamətlərinə aparacaq. Ona görə də küləkli gündə təbii ki, bunun mümkün olmayacaqdır. Hələ 19-cu əsrin əvvəllərində dünyada ilk dəfə olaraq Bibiheybət körfəzində dənizin sahilinə yaxın hissəsində qazılmış quyudan neft çıxarılmışdı. Neftin dənizdən sənaye üsulu ilə hasilatı isə ötən əsrin 20-ci illərindən başlamışdı. Həmin illərdə Bibiheybət dağının sökülüb körfəzə doldurulması qoca Xəzəri addım-addım, qarış-qarış geri çəkilməyə, öz yerini gələcək neft mədənlərinə verməyə məcbur etdi. Dənizdən qoparılmış sahədə neft buruqlarının sayı sürətlə artırdı. Buradakı quyular gələcəkdə açıq dənizdə neft hasilatı üçün bir növ sınaq meydançasına çevrildi. Tezliklə dənizin dibində də neft aşkar olundu və taxta özüllər quraşdırmaqla neft quyuları qazıldı. İndi ikinci suala baxaq. Nəyə görə Bibiheybət neft quyuları dənizə neft hasilatı üçün sınaq meydançası hesab edilirdi? Baxın, biz bunu buradan görürük ki, bu sahədə deyək ki, ilk dəfə olaraq Bibiheybət körfəzində qazılmış quyudan neft çıxarıldı və belə-belə yavaş-yavaş onlar deyək ki, yəni neft çıxarmağa başladılar artıq hər yerdən. Baxın, deyir Xəzərə addım-addım, qarış-qarış, yəni geri çəkilməyə məcbur edirdilər, çünki artıq neft çıxarırdılar. Buruqların sayı da sürətlə artırdı, yəni bu da bir növ sınaq meydançası idi. Yəni Bibiheybətdə buruqlar yerləşdirilirdi, oradan sürətlə neft çıxarmağa başlamışdılar. Yəni bu Bibiheybətin üzərində sanki bir sınaqdan keçərək artıq hər yerdən, yəni neft quyuları qazmağı, çıxarmağı bacaracaqdılar. İlk nəticələr dənizdən çıxarılan neftin iqtisadi səmərəliliyini sübut etdi. Lakin texniki imkanların məhdudluğu, daha sonra isə İkinci Cahan Savaşının başlaması bu sahənin inkişafına mane oldu. Müharibənin nəhəng sobasında 50 milyon tondan artıq Bakı nefti yandırıldı. Bakı neftçiləri gecə-gündüz yatmayıb, faşist ordusuna qarşı döyüşən Sovet tanklarını və təyyarələrini yanacaqla təmin etdilər. Lakin onların bu şücaəti lazımınca qiymətləndirilmədi. Müharibədən sonra bir çox şəhərlərə qəhrəman şəhər adı verildi. Fəqət onların qəhrəman olmasında misilsiz qəhrəmanlıq göstərən neft paytaxtı Bakı insafsızcasına unuduldu. Şəhər öz problemləri ilə təkbətək qaldı. Müharibənin vurduğu ziyanın miqyası son dərəcə böyük idi. Texnoloji standartları pozmaqla mədənlərin vəhşicəsinə istismar nəticəsində 4000-dən artıq neft quyusu sıradan çıxmışdı. Onları həyata qaytarmaq, eyni zamanda yenilərini qazmaq asan məsələ deyildi. Nəhəng SSR isə iqtisadiyyatın bərpası üçün yenə də Bakıdan neft tələb edirdi. Azərbaycan neftçiləri müharibənin neft sənayesində yaratdığı problemləri tezliklə aradan qaldırmalı idilər. Köməyə yenə də
doğma Xəzər gəldi. Altından xətt çəkilmiş cümlələri şərh edin. Gəlin baxaq. Burada deyir ki, ilk nəticələr dənizdən çıxarılan neftin iqtisadi səmərəliliyini sübut etdi. Yəni ki, artıq dənizdən neft çıxarılmağa başladı. Burada ikinci cümlədə də görürük ki, müharibənin nəhəng sobasında 50 milyon tondan artıq başı neft yandırıldı. Biz bilirik ki, bütün demək olar ki, maşınlar, tanklar, bütün yəni döyüş tankları, təyyarələrində neftdən yəni yanacaq kimi istifadə olunurdu. Onların hərəkətə gəlməsi üçün neftdən istifadə edilirdi. Baxın, burada da bizə deyir ki, yəni biz bu nefti çıxarmağı bacarırdıq, amma ki, bu nefti biz özümüz üçün yox, SSR-nin tanklarına kömək üçün istifadə edirdik. Yəni bu qədər yəni neft 50 milyon ton neft yəni çox böyük bir saydır ki, yəni bu qədər neft onların tanklarına, təyyarələrinə, yəni onlar üçün istifadə olunub da, Bakı bunun heç bir xeyrini görməyibdir. Həm də burada yəni iqtisadiyyat, yəni inkişafına da neftin çıxmağı yəni kömək eləyirdi. Daha sonra fəqət onların qəhrəman olmasında misilsiz qəhrəmanlıq göstərən neft paytaxtı Bakı insafsızcasına unuduldu. Bunun da mənası odur ki, baxın elə birinci bu cümlədə oxuduğumuz kimi Bakının nefti sayəsində onlar deyə bilərik ki, yəni qələbə çalıblar. Onların tankları, təyyarələri Bakının neftinin yəni hesabına hərəkət eləyiblər. Düşmən üzərinə gediblər də, yəni bizim neftimizdən istifadə ediblər, amma heç bizə bir sağ ol belə deməyiblər. Texnoloji standartları pozmaqla mədənlər vəhşicəsinə istismar nəticəsində 4000-dən artıq neft quyusu sıradan çıxmışdı. Bu da o deməkdir ki, yəni bir şey çox istifadə olunanda, həddən artıq çox istifadə olunanda artıq normal olaraq sıradan çıxır, öz yəni idarə etmə qabiliyyətini itirir. Burada da onu görürük ki, yəni Bakı bu savaşa, İkinci Cahan Savaşına Bakının neftinin çox böyük yəni köməyi olub, o vasitələri olub, yəni bu vasitələrə çox böyük kömək deyil. Amma onlar bu mədənlərdən vəhşicəsinə yəni istismar ediblər. İstismarda yəni ki, indi onu deyəcəyik, əməyi, yəni öz haqlarını zərər vurmaqda, öz mənfəətləri üçün qarşılıqsız, haqsız yerə istifadə edirdilər bizim neftimizdən. Yəni ona görə də yəni bu qədər çox neftin çıxarılması, getməsi artıq mədənlərin biz 1-2 neft mədəndən çıxarılır və bu mədənlərin demək ki, artıq sıradan çıxırdı bu çox istifadəyə görə. Daha sonra 1947-ci ildə dənizin 5-6 metr dərinliyində ilk estakadalar quruldu. Beləliklə, Xəzərin geniş miqyaslı tədqiqinin, onun neft ehtiyatlarının istismarının bünövrəsi qoyuldu. Dənizin dərinliklərində böyük neft yatağı aşkar edildi. Bu qara daşlar idi. 1949-cu ildə neftçilərimizin ilk dəstəsi qara daşlara yollandı. Dünya təcrübəsində ilk dəfə idi ki, sahildən 40 kilometr aralı açıq dənizdə qazma işləri başlanıldı. Bunun üçün sahildən gətizdirilən köhnə gəmi dənizin dayaz yerində yarıyacan suya otuzduruldu. Onun göyərtəsində qazmaya hazırlıq işləri görüldü. Sonralar burada daha 6 gəmi batırıldı. 7 gəmi adası adı belə yarandı. Gəmilər neftçiləri dalğalardan qoruyur, onlar üçün ev, ambar, idarə, istirahət yeri kimi xidmət edirdi. İstismar sözünün bu abzasda işlənmiş mənasını digər mənaları ilə müqayisə edin. Bu sözün omonim yoxsa çox mənalı söz olduğunu müəyyənləşdirin. Ehtiyat istismarının burada deyir ki, Xəzərin geniş miqyaslı tədqiqinin, onun neft ehtiyatlarının istismarının bünövrəsi qoyuldu. Biz istismar sözünün mənasına indi elə mən deyirdim. İstismar əsasən bir insanın əməyindən, xoş niyyətindən, haqlarından və ya maddi mənəvi dəyərlərindən öz mənfəəti üçün qarşılıqsız və ya haqsız istifadə etməsi, ha belə bu təbii qaynaqların tükənməsinə qədər, yəni işlənməsinə imkan verməsi. Elə biz bunu bayaq da dedik ki, Bakının nefti istismar olunurdu. Buna görə də artıq baxın elə bu hissədə quyular sıradan çıxırdı. Burada da istismar edilməsi, yəni istismar sözünün bir çox mənaları var ki, istismar məsələn insan əməyinin istismarı, insan istismarı, bundan sonra mənəvi psixoloji istismarlar, sonra texniki təbii istismarlar. Bunların hamısı yəni
istismar sözünün mənası da ümumiyyətlə bir istifadə eləmə, birindən qarşılıqsız istifadədir də. Biz burada deməli istismar sözünü ona görə də çox mənalı söz kimi götürəcəyik. Ümumən bilirik ki, deyilişi və yazılışı eyni, leksik mənası fərqli olan sözdür. Çox mənalı söz amma o burada istismar sözünü çox mənalı söz kimi görürük. Yəni homonim kimi görmürük. Aha, belə. Daha sonra digər hissəyə keçid edim. 1949-cu il noyabrın 7-si Azərbaycanın neft tarixinə həmişəlik yazıldı. Bu neft tarixində də fövqəladə bir hadisə idi. Həmin gün dərinliyi 1000 metr olan bir saylı quyu güclü fontan vurdu. Quyunun gündəlik istismarı 100 ton idi. Yəni ki, vermək də, burada da elə vermək mənasında idi. Buradakı mətndəki mənası. Bu nailiyyətin şərəfinə ərazinin əvvəlki qara daşlar adı neft daşları ilə əvəzləndi. Neft daşları gündən-günə böyüyür, genişlənir, quyuların sayı artırdı. Dünyada ilk dəfə olaraq polad dayaqlar üzərində dəniz yolları, estakadalar quruldu. Ümumi uzunluğu 300 kilometrə çatdırıldı. Estakadalar neft daşlarını qəsəbəyə çevirdi. Bu qəsəbəyə xas həyat tərzi, sosial məişət münasibətləri yarandı. Burada neftçilərin yeni nəsli yetişdi, formalaşdı, təşəkkül tapdı. Təxəyyülünüzə uyğun olaraq neft daşlarında yaşayanların həyat tərzini təsvir edin. Deməli, biz bilirik ki, neft daşlarında yaşayan insanların həyat tərzi əsasən açıq dənizdə keçir, eskaladalar üzərində keçir, elə bunu mətndən də görürük. Əsasən onlar sanki bu eskaladalar üzərində qurulmuş unikal bir şəhərcikdə yaşayırlar və burada da iş rejimi növbəli iş rejimidir ki, adətən 15 gün iş, 15 gün istirahət formasında olur. Burada əsasən neftçilər yataqxanalarda qalır, xüsusi xidmət zonalarında yemək yeyir. Çətin hava şəraitinə baxmayaraq yüksək texnologiyalı neft çıxarma və təhlükəsiz qaydalara ciddi riayət edərək fəaliyyət göstərirlər. Əsasən onların iş rejimi, dediyim kimi 2 həftə, yəni 15 gün kimi dəyişir. Əsasən onlar yaşayış tərzi həmişə eskaladalar, körpülər və dayaqlar üzərində tikilmiş yataqxana komplekslərində yaşayırlar. Burada onların yaşaması üçün dediyim kimi yeməkxanadır, tibbi mərkəzdir, istirahət otaqlarıdır, vardır. Deməli, burada həm də infrastruktur baxımından işçilərin ehtiyatlarını ödəmək üçün mağaza olsun, aptek, idman zalı, kitabxana, sosial obyektlər və s. hər biri özünü doğruldur, olur. Daha sonra burada xüsusi gəmilər olur ki, neftçilərin hərəkəti üçün. Onlar istədikləri zaman bir də yaşayış tərzlərində, bizim yaşayışımız kimi də istirahət otaqlarında televizorlar, orada istifadə elədikləri telefon və s. kitabı oxumaq, idmanla məşğul olmaq, bunların hamısından istifadə edirdilər. Təhlükəsiz geyimlərdən də istifadə edirdilər. Neft daşları Xəzərdə neft ehtiyatlarının gələcəkdə daha geniş, daha dəqiq tədqiqinin əsasını qoydu. Sonralar Türkmənistan, Qazaxıstan, Dağıstan sularının kəşf edilib, istismara verilən neft yataqları da Azərbaycan neftçilərinin adı ilə bağlıdır. Neft daşlarında hazırlıq keçmiş mütəxəssislərimizin öz zəngin təcrübələrini keçmiş SSR-nin bütün bölgələrində, Bolqarıstanda, Vyetnamda, Hindistanda, Braziliyada, Pakistanda və başqa ölkələrdə yaydılar. Neft daşlarının 1999-cu ildə keçirilmiş 50 illik yubileyində ümumilli liderimiz Heydər Əliyev dəniz neftçilərinə ünvanladığı təbrikdə neft daşlarını 20-ci əsrdən 21-ci əsrə atılmış bir körpü adlandırmaqla bu dəniz şəhərinin böyük gələcəyinə inamını ifadə etmişdir. Heydər Əliyevin neft daşları haqqında işlətdiyi ifadəni izah edin. Yəni ki, 20-ci əsrdən 21-ci əsrə atılmış körpü deyəndə, burada biz gördük ki, neftin kəşfi, neftin inkişafı, neftin çox çıxması dövlətin inkişafına elə bir ki, təsir göstərir. Neft başqa ölkələrə, baxın, burada təsis edilir, başqa ölkələrə istifadə edir, göndərilir, onun sayəsində iqtisadiyyat inkişaf edir. Deməli, burada bu 20-ci əsrdən 21-ci əsrə o deməkdir ki,
Baxın körpü, yəni bir əsrdən digər əsrə biz neft sayəsində iqtisadiyyatımız inkişaf edir və biz körpü atıb, yəni gedirik, irəli gedirik, yeniliklərə doğru gedirik. Yəni burada bunun mənası o deməkdir ki, yəni tək 20-dən 21-ci əsrə yox, elə bu neftin çıxması dövriyyəsi bizim xalqımızı, dövlətimizi hər zaman elmi texniki cəhətdən də, iqtisadi, sosial cəhətdən də inkişaf elətdirəcək və növbəti əsrlərə aparacaq. Bugün dünyanın 8-ci möcüzəsi adlandırılan neft daşları Abşeron yarımadasından 42 kilometr cənub-şərqdə dənizin dibinə bərkidilmiş metal dirəklərin üzərində eskaladalar üzərində dəniz səthindən bir neçə metr hündürlükdə salınan Azərbaycanın şərqində ən sonuncu yaşayış məntəqəsi olan əfsanəvi dəniz şəhəri yurdumuzu dünyaya tanıdan unikal məkanlardan biridir. Sonuncu cümlədən aldığınız məlumatları müstəqil cümlələrlə ifadə edin. Deyə bilərik ki, bugün dünyanın 8-ci möcüzəsi adlandırılan neft daşları Abşeron yarımadasında yerləşir. Daha sonra Azərbaycanın şərqində ən sonuncu yaşayış məntəqəsi olan əfsanəvi dəniz şəhəri yurdumuzu dünyaya tanıdan unikal məkanlardan biridir. Daha sonra burada əsasən insanlar burada əsasən eskaladaların üzərində dəniz səthindən bir neçə metr hündürlükdə yaşayırdılar və s. belə cümlələr qura bilərik. İndi keçək düşün və cavab ver hissəsinə. Aşağıdakı parça mətnin hansı hissəsinə uyğun gəlir? 7 gəmi adasındakı gəmilər arasında 1887-ci ildə İsveçin gəmi tərsanəsində Ludwig Nobelin layihəsinə əsasən hazırlanmış Zoroaster adlanan bu dünyada ilk neft tankeri olan gəmi də var idi. Sonralar bu dənizin dibindən çıxarmaq cəhdləri heç bir nəticə vermədi. Bakı inşaatçıları öz işlərini çox keyfiyyətli görmüşdülər. Tanker dənizin dibinə həmişəlik pərçim olunmuşdu. Deməli, baxaq ki, biz bunu hara əlavə eləyə bilərik. Birdən sayaq. 1, ikinci hissəsi 3, dördüncü hissə. Deməli, biz o sözləri bu hissəyə artıra bilərik. Bunu da görürük ki, mətndən bu bizim 5-ci hissədir. Yəni, 5-ci abzas, daha doğrusu belə deyim, 5-ci abzas. Bu hissəni biz 5-ci abzasa əlavə eləyə bilərik. Daha sonra neft daşları filmlərimizdə mövzusunda inşa yazın. Deməli, neft daşlarımız haqqında bir neçə filmlər bilirik ki, məsələn, elə neft daşları, sonra Möcüzələr adası, Polad dirəklərinin üzərində şəhər, Qara daşların sakinləri. Elə mən 4 dənə film adı dedim ki, siz bunlar haqqında internet resurslarından məlumatlar toplayaraq inşanı yaza bilərsiniz. Daha sonra dil qaydalarına keçək. Mətndə fərqləndirilmiş cümləyə diqqət yetirin. Hansı cümlə rəngdə verilmiş keçmiş sözü fe'li sifətdir? Həmin cümlədə nöqtələrin yerinə hansı bağlayıcı uyğun gəlir? O cümlədən yoxsa eləcə də? Baxaq burada. Neft daşlarında hazırlıq keçmiş mütəxəssislərimizin öz zəngin təcrübələrini keçmiş SSR-nin. Baxın, burada ikisinin də bir keçmiş, yəni burada keçmiş SSR-i, köhnə SSR-i də mənasındadır. Amma burada keçmiş, yəni ki, bu işi görən. Buradakı fe'l kimi gedir. Amma yaşıl rəngdə verilən fe'li sifət formasında deməli götürmüş olacaq. Burada da deyir ki, o cümlədən yoxsa eləcə də. Baxaq görək, SSR-nin bütün bölgələrində, məsələn, eləcə də Bolqarıstanda, Vyetnamda, Hindistan və s. eləcə də sözün ora qoya bilərik. Bunu, yəni ikinci sözü. Mətndə göy rənglə verilmiş cümlələrə ura sözlərindən uyğun gələnini artıraraq hisslərinizi ifadə edin. Bu hissin sevinç, kədər, qorxu və s. bildirdiyini izah edin. Göy rənglə verilmiş cümlə.
Lakin onların bu şücaəti lazımınca qiymətləndirilmədi. Bura deməli sözünü qoyacağıq. Çünki baxın biz burada bir təəssüf hissi görürük. Olacaq bura. Yəni təəssüflük bildirir. Deməli burada bir kədər var. Ona görə də bu təəssüf hissini bildirir. Daha sonra digərinə keçək. Dənizin dərinliklərində böyük neft yatağı aşkar edildi. Burada urra sözünü yazarıq. Yəni bu da sevinç bildirir. Yəni sevinir ki, aşkar edildi. Artıq deməli iqtisadiyyatımız inkişaf edəcək. Belə 2 dənə cümlə idi. İndi gəlin nidaya baxaq. Nida nədir? Nida köməkçi nitq hissələrimizdən biridir. Biz bildik ki, nitq hissələri 2 yerə bölünür. Əsas və köməkçi nitq hissələri. Və biz digərləri ilə tanış olduq. Bu gün isə nida ilə tanış olacağıq. Dilimizdə elə sözlər var ki, danışarkən hisslərimizin sevinç, qorxu, həyəcan və s. ifadəsinə kömək edir. Bu sözlər nida adlanır. Məsələn, baxaq. Aha, tanıdım səni. Baxın, tanıdım səni. Burada biraz hissizlik var, amma aha, tanıdım səni. Yəni orada bir hiss, həyəcan qatır sözə. Nida cümlə daxilində vergül işarəsi ilə ayrılır. Bu cür cümlələrin sonunda nida işarəsi qoyulur. Baxın, məsələn, urra. Biz yenə birinciyik. Sonda nida, özündən sonra isə vergül. Bəzən nida bağlı olduğu cümlədən nida işarəsi ilə ayrılır. Məsələn, baxın, vay, nə yaman çətinə düşdük. Bu da ola bilər. Axırda da nidanı görürük. Bəzi nidalar qoşulduğu sözlərlə birlikdə müraciət olunanı xitabı bildirir. Bu nidalardan sonra vergül qoyulmur. Yəni burada bir xitab edilən biri varsa, ondan sonra qoyulacaq artıq vergül. Burada dən sonra qoya bilməyəcəyik. Məsələn, ey vətən, ay oğlum. Məsələn, deyəcəyik ki, ay oğlum. Burada ay çağırış nidasıdır, bəli. Burada amma vergül qoymayacaq. Niyə? Çünki burada artıq bir oğlum xitabı var. Xitabdan sonra mütləq vergül qoyub, məsələn, bura gəl və s. sözlərini deyə bilərik. Belə. Daha sonra nidadan danışaq ki, nidanı bilirik ki, növləri də var ki, elə dedim, məsələn, şadlıq bildirən, məsələn, bəh-bəh, ura, paho və s. Daha sonra qorxu, həyəcan bildirən, məsələn, ay aman, vay, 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 uf, ay və s. də belə qorxu. Daha sonra çağırış var ki, eydi, aydı, heydi, adı və s. Daha sonra nifrət var ki, tüfudu, xaxaxa və s. bunlar. Daha sonra bir də qəm, kədər bildirənlər ofdu, ahdı, aydı, belə ehdi. Bunlar artıq deməli qəmi, təəssüfü bildirən nidalar sayılır. Oxuyun, nidaları müəyyən edin, durğu işarələrinə diqqət yetirin. Məsələn, uy. Baxın, uy. Özündən sonra da vergül qoyub, sonunda da nida qoyulub, doğrudur. Nə kifir kişidir bu? Ay Allah. Baxın, burada ay sözüdür. Allaha, yəni xitab var burada, ay Allah. Özündən sonra da nida işarəsi qoyulubdur. Daha sonra digər hissəyə keçək. Aha, deyəsən məndən qorxurlar. Baxın, burada aha nidadır. Aməşədir. Belim qırıldı, düş aşağı. Baxın, burada a dedik ki, çağırışdır və özündən sonra da bir xitab var. Xitabdan da sonra vergül qoyulub, doğrudur. Ey, kimsən orada? Aç qapını. Baxın, ey. Çağırışdır, özündən sonra vergül qoyulub. Cümlənin sonlarında da nida təbii ki. Oho, qız da oxuyur ki, baxın, burada oho, özündən sonra nida da qoyula bilər. Bayaq bunda dedik. Ha, ha, ha. Baxın, özündən sonra vergül. O kişi zarafat edibdir. Hamısı doğrudur. Ah, nələr duyuram onun səsində. Baxın, ah burada nidadır, özündən sonra da vergül qoyulub. Ay haray, köməyə gəlin. Burada da baxın, ay haray, nidadır, özündən sonra vergül və burada da nida. Pəhbəh, baxın, pəhbəh, nida, özündən sonra vergül. Vay vay, nə yaman yerdə axşamladıq. Vay vay, nidadır, özündən sonra vergül. Ay hay, bura çətin iş deyirsiniz. Burada da nidadır, həm sual da, bunun sualın cümlənin tərkibində sual da var deyə sual işarəsi də qoyulub. Daha sonra cümlələri oxuyun və nidaların hansı hissi ifadə etdiyini aydınlaşdırın, araşdırın. O ürəyimdən tikan çıxdı. Deməli, biz burada bir sevinç görəcəyik. Sevinir ki, şadlıq da, yəni şadlıq. Aya, deməli, bu olacaq, şadlığı bildirdi. Şu qoyuram qabağına. Vay, uşaqlar bilsə, aləm bir-birinə qarışacaq. Burada biz narahatlıq görürük. Deməli, ikinci cümlə bura gedəcək. Narahatlıq. Aycan, aycan, axşam gəzməyə gedirik. Baxın, burada biz sevinç, şadlıq görürük. Daha sonra, ay aman, bu nə işdir ki, bu nə işidir mən düşdüm? Burada yenə bir, deməli, qorxu, narahatlıq görürük. Ona görə biz bunu da
belə eləyəcəyik bura. Yəni qorxudur, narahatlıqdır. Ah, hanı o günlər, hanı o gözəl günlər. Burada da demək ki, həsrəti görürük. Ona görə burada axırıncı yerə yazacağıq. Daha sonra debat var. Misraların məzmununa görə eyni nidaların hansı hissləri ifadə etdiyini müəyyənləşdirin. Bizdən də bir söz qalacaq, ay aman. Kimlər bizdən söz salacaq, ay aman. Deməli, baxın, birdə biz şadlığı gördük ki, deyir ki, bizdən bir söz qalacaq da, yəni buna sevinir ki, bizdən bir söz qalacaq. Amma sonra da deyir ki, görəm, yəni bizdən kim söz salacaq, yəni bizdən. Burada da biz təbii ki, bir deməli narahatlıq görürük. Ona görə də burada biz A-nı düzgün variant kimi seçəcəyik. Hansı cümlələrdə nida yoxdur? Nida ilə homonim olan sözləri göstərin və hansı nitq hissəsinə aid olduğunu müəyyənləşdirin. Deməli, bayaq da dedik ki, homonim nədir? Deyilişi və yazılışı eyni, leksik mənası fərqli. Baxın, ahına anan qurban, ay bala. Baxın, ahına. Ah. Biz bir daha görüşməyəcəyik. Baxın, burada ah nidadır. Buradakı ah isimdir. İsim. Ahına. Baxın, sual verə bildik. Şəkilçi əlavə olunubdur. Ahına. Nəyə? Ahına. Deməli, burada ah sözü, ah nə, ah isimdir və ona şəkilçilər də əlavə olunub. Amma ikincidə isə, baxın, nə sual verə bilmirik, nə şəkilçi yoxdur. Ona görə də özündən sonra da virgül qoyulub nidadır. Vayda da, toyda da əskik olmaz. Baxın, vayda. Burada da vay nə yaman qəzəblə baxır. Buradakı vay nidadır. Bir qorxu, narahatlıq var nidası. Amma buradakı isimdir yenə. Vay isimdir. Baxın, vay nədir? Toy, nə toy, vay, nə vay. Deməli, burada bir vay, bir mərasimdir də. Toy mərasimi, vay mərasimi. Deməli, burada həm yönlük nə idi? Yerlik halda olan, deməli, ismi görürük. Daha sonra, ay aman, uşağın qızdırması var. Burada nidadır. Ondan aman gözləmə. Baxın, buradakı aman artıq isimdir. Ondan nəyi gözləmə? Aman gözləmə. Ona görə buradakı sual verə bilirik və isimdir. Belə, demək ki, izahların sonuna gəldik. Sonda əlaqə nömrəmizi xatırladım. 055 280 59 24 nömrəsi əlaqə saxlayaraq dərslərimiz haqqında ətraflı məlumat ala bilərsiniz. Qruplarımızdan faydalana bilərsiniz. Sağ olun, növbəti izahlarda görüşənə qədər.